Burada bir çox su və günəş elektrik stansiyaları inşa edilmişdir. Modul tipli elektrik stansiyası inşa edilmişdir. Yəni enerji təhlükəsizliyi fiziki təhlükəsizlikdən sonra ikinci vacib amildir. Və bugün dediyim kimi həm 300 meqavat gücündə istilik stansiyasının təməli qoyuldu və 50 meqavat gücündə iki günəş stansiyasının tikintisi ilə tanış oldum. Naxçıvanda günəş enerjisinin potensialı çox böyükdür. Aparılan monitorinq və dəqiq təhlil əsasında günəş enerjisinin istehsalı üçün Azərbaycan ərazisində ən əlverişli məkan Naxçıvandır. Buna görə artıq 600 hektardan çox bir ərazi müəyyən edildi və orada yüzlərlə meqavat gücündə günəş elektrik stansiyaları inşa ediləcək.